Zəngəzurda bir əməliyyat gözləntisi var. Mənim narazılığım nədəndir? Bu əgər yeni dünya nizamı quruculuğu kontekstində gedirsə, qlobal bir layihənin tərkib hissəsidirsə və qlobal güclərlə razılaşdırılıbsa, bəli, bu bizim milli maraqlarımıza uyğundur. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil, mən sizinləyəm. Qonağım isə Azad Demokratlar Partiyasının sədri Sülhəddin Əkbərdir. Sülhəddin bəy, xoş gördük sizi. Xoş gördük. Sülhəddin bəy, hər kəsə məlum olduğu kimi regionda vəziyyət mürəkkəb, eyni zamanda çox gərgindir. Ancaq bu gərginliyin içərisində bizim üçün dövlət xalq olaraq maraqlı olan Qarabağ məsələsinin tam həll edilməsi, eyni zamanda sərhədlərin Ermənistanla müəyyənləşməsidir. Son müşahidələrinizə görə bu istiqamətdə durumu necə dəyərləndirirsiniz? Bu durumda bir kritik məqamlar var mı? Təşəkkür edirəm suala görə Şamil bəy. Biz əgər regionda vəziyyəti düzgün başa düşmək istəyiriksə, qonşu regionlara, ümumiyyətlə dünyada gedən proseslərə baxmalıyıq. Çünki bu proseslər bir-birlə üzvü şəkildə sıx bağlıdır. Və bu proseslər ya birbaşa ya da dolayısıyla regionda gedən proseslərə, o cümlədən Ermənistan-Azərbaycan münasibətlərinə də təsir edir. Konkret olaraq əgər danışsaq, dünyada birinci nəzər almalıyıq ki, yeni dünya nizamı quruculuğu və onunla bağlı geopolitik qarşıdurma həm qlobal, həm də regional miqyasda həlledici mərhələyə daxil olub. Başda Amerika Birləşmiş Ştatları olmaqla kollektiv qərblə Rusiya arasında Ukraynada vəkalət savaşı gedir. Və bu savaşdan da kimin qalib çıxacağı bəllidir. Rusiyanın burada mən bir neçə dəfə strateji tələyə düşdüyünü, çabaladıqca batdığını qeyd eləmişəm və getdikcə Rusiya zəifləyəcəkdir və təbii ki, strateji savaşda həmişə strateji resursları çox olan tərəf qalib gəlir. Savaşın seyri də inkişaf istiqamətdə onu göstərir ki, artıq Rusiya təşəbbüsü çoxdan əldən veribdir. Rusiya zəiflədikcə onun həm bütün dünyada, xüsusən də post-sovet məkanında və bizim məkanında, yəni Cənubi Qafqazda və Xəzərdə də nüfuzu təsiri azalır. Və siz diqqət edirsinizsə, artıq Rusiya nə Libiyada, nə Suriyada, nə də regionda əvvəlki olduğu qədər iştirak edə bilmir. Çünki bütün diqqəti, enerjisi, qüvvələri, xüsusən də hərbi qüvvələri, gücü Ukrayna savaş meydanına cəlb olunubdur. Və ona görə də Cənubi Qafqazda, xüsusən də Ermənistan-Azərbaycan münaqişəsində Türkiyə və Azərbaycana bir çox məsələdə güzəşdə getmək zorundadır. Bizim üçün yaranmış bu böhran mənə elə gələyən zamanda risklərlə bərabər fürsətlər də gətirib. Düzdür, risklər də artıb, hələ nəzərə alsaq, İranda yaranmış vəziyyəti də. Görürsünüz, hadisələr bir-birlərinə necə bağlıdır. Bu təkcə İranın, deyək ki, nüvə proqramı ilə, İran daxili sosial-iqtisadi vəziyyətlə və yaxud da ki, mənəvi əxlaqı məsələlərlə bağlı deyil. Eyni zamanda İranın Rusiyanın yanında yer alması, Şanxay Əməkdaşlıq Təşkilatına üzv olması ilə də bağlı. Yəni, dünyada yeni düzən qurulur və hamı öz tərəfini seçir. İran da uduzan tərəfi seçir. Biz harada yerləşirik, ümumiyyətlə Cənubi Qafqaz regionu, Rusiya ilə İranın arasında. Bu bir tərəfdən çox təhlükəli bir subregiondur, belə baxanda. Digər tərəfdən, bizə bu böhran, Ukrayna böhranı, eyni zamanda fürsətlər gətirir. Hər iki tərəfin, yəni Azərbaycana düşmən olan və yaxud da ki, dost olmayan, mövqədə olan tərəflərin zəiflənməsi, başının digər regionlara qarışması bizə fürsət verir ki, biz yarımçı qalmış işimizi tamamlayaq. Yarımçı qalmış iş dedikdə də Azərbaycanın bir öz suveren ərazisində suverenliyini tam bərpa etməsini nəzərdə tuturam. Dırnaq arası sülməramlıların nəzərində olan ərazidə biz nəzarətimizi bərpa eləməliyik. Erməni silahlı qüvvələrinin qalıntılarını oradan uzaqlaşdırmalıyıq, neutrallaşdırmalıyıq və eyni zamanda dırnaq arası DEGER-in də qalıntılarını neutrallaşdırmalıyıq. Eyni zamanda üç tərəfli bəyanatda nəzərdə tutulan Zəngəzur dəhlizinin açılmasına nail olmalıyıq. Bilmirəm, Zəngəzur dəhlizi ilə bağlı sualınız olacaqsa ona ayrıca toxunum, olmayacaqsa burada qısaca bir
Zəncəzur dəhlizi və bir də sərhədlərin təbii ki, delimitasiya demarkasiyası ümumiyyətlə Ermənistanla uzun müddətli sülhün əldə olunması, yəni sülh müqaviləsinin imzalanması. Biz bu yaranmış vəziyyətdən istifadə etməliyik, amma onu da deyim ki, burada bizim vaxtımız az oldu. Amma bu Zəncəzur dəhlizi ilə bağlı yaranmış vəziyyət mənə bir qədər qayğılandırır. Bilmirəm bu prosesləri nə dərəcədə yaxından izləyirsiniz. Bilirsiniz ki, orada erməni tərəfindən, yəni hər halda öndə erməni tərəfi görünür, əslində arxada başqa qüvvələr durur. Erməni tərəfindən təxribatları ucbatından bizim sərhəddə gərginlik ayın 13-dən başlayaraq, ötən ayın 13-dən başlayaraq gərginliklər yaşandı və indi 8-də də üstüyəm davam etdi. Bəli, və burada mürəkkəb bir vəziyyət yaranıbdır. Azərbaycan tərəfi sızan məlumatlara görə, yəqin ki, sizdə də belə məlumatlar var, Zəncəzurda bir əməliyyat gözləntisi var. Mənim narazılığım nədəndir? Bu, əgər yeni dünya nizamı quruculuğu kontekstində gedirsə, qlobal bir layihənin tərkib hissəsi isə və qlobal güclərlə razılaşdırılıbsa, bəli, bu bizim milli maraqlarımıza uyğundur. Yox, əgər belə bir qlobal razılaşma yoxdursa, mən narahatam ki, bizi Saddam dövründə İraqda olduğu kimi, necə ki, İraqı, Saddam İraqını Küveytdə şirinləndirdilər, Küveyti işğala soyundu və sonra da bundan istifadə edib İraqı məhv elədilər. Və bu arada da Amerika Kongresinə çıxan iki qətnaməni yada salmaq istəyirəm, iki qətnamə layihəsini. Kongresin deyirsiniz müzakirəsinə iki erməni pərəsi lobby, iki qətnamə layihəsi çıxarıb. Və orada da hər ikisində də Azərbaycana sanksiyaların tətbiqi nəzərdə tutulur. Yəni, biz çox diqqətli olmalıyıq. Biz təhlükəli dövrə girmişik. Çünki geopolitik savaş həllici mərhələyə daxil olub. Bu həllici mərhələnin öz daxilində də birbaşa həllici yarım mərhələyə girmişik. Yəni, bundan sonra yaxın dövrdə proseslərdə artıq aydınlaşma başlayacaqdır. Bizim hansı bir planımız varsa, biz o aydınlaşma başlayan müddətdə birbaşa həyata keçirməli. Mən tez-tez şərt olaraq deyirəm, bizim 48-72 saat vaxtımız olacaq. Bu da təsadüfü deyil. Çünki qarşı tərəfin ən çevik reaksiya verməsi üçün ən azı 48-72 saatda ehtiyacı olacaq. Və yəni biz burada yaranacaq boşluğu, bizim ərazimizdə yaranacaq boşluğu, regionda yaranacaq boşluğu biz doldurmalıyıq. Sizcə dediyiniz o Zəngəzur dəhlizindən bağlı əməliyyat qlobal güclərlə razılaşdırılması ehtimalı çoxdur. Yəni, hakimiyyət elə ciddi bir riskə gedərmi ki, dediyiniz kimi İraqda yaranan vəziyyət yaranmasın? Bir neçə faktoru mən nəzərə alıram. Təbii ki, Azərbaycan hakimiyyəti məsələnin ciddiyyətinin fərqində olmaya bilməz və məlumatda olduğunu da düşünürəm. Bizim təbii ki, Türkiyə müttəfiqimizdir, amma çox təəssüf ki, Türkiyə böyük geopolitik, qlobal oyuncu deyil, hələ ki, təəssüf ki. Amma Böyük Britaniyanın, İsrailin mövqeyi müsbətdir. Amma mən Amerika Birləşmiş Ştatlarının və yaxud da ki, başqa bir nüvə dövləti olan Fransanın o mövqədə olduğunu düşünmürəm. Təbii ki, burada mənə üçün növbədə Amerika Birləşmiş Ştatları narahat edir və bu mərhələdə biz ön planda Amerika Birləşmiş Ştatlarını görə bilərik. Ona görə mən hər fürsətdə, bütün müsahibələrimdə yeri gəldi, mən deyirəm ki, Azərbaycanda, Türkiyədə bu kritik məqamda, yeni dünya nizamı quruculuğun bu kritik məqamda Amerika Birləşmiş Ştatlarından dil tapmalıyıq. Dil tapmalıyıq. Əks təqdirdə biz çox böyük təhlükə ilə üzvəyüz qala bilərik. Sülhəddin bəy, bu belə bir təhlükəli vəziyyət yarandığı halda buna rəğmən Ermənistan həm də Azərbaycan tərəfindən liderlərin... Üzr istəyirəm, bir Rusiya faktorunda deyim. Burada biz Rusiya axeyin olmamalı. Rusiya gedən, digərləri isə gələn gücdür. Rusiyanın biz məsələni getdiyi, o birilərinin də gəlmədiyi hələ anda, o qısa zamanda həll edilməli. Rusiyanın getdiyi, digər böyük güclərin isə gəlib çıxa bilmədiyi anda çox qısa bir pəncərə olacaq, şərt olaraq o ifadəni işlədirəm. O anda həll eləməliyik. Və biz dediyim kimi təhlükəli oyunlara, avantüralara getməməliyik.
Fikrimi tamamlayabilmedim. Yani bu hem Ermənistan hem Azerbaycan rəhbəri sülhdən danışır. Bugünlerde de dikkat etdinizsə, Ermənistan İctimai Televiziyasında Nikol Paşinyan müsahibəsində qeyd edib ki, sülh danışıqlarının müzakirəsi üçün Azerbaycanla substantiv danışıqlara başlamaq lazımdır. Bu cür təhlükəli vəziyyətdə bəs bu sülh gedişləri nəyə söykənir? Şama bəy, heç bir siyasətçi deməz ki, mən siyasi diplomatik danışıqlardan imtina edirəm. Heç bir siyasətçi deməz ki, mən məsələni dinc demokratik yolla, siyasi diplomatik yolla həllini istəmirəm. Bunu heç bir siyasətçi deməz. Amma təbii ki, Azərbaycan milli maraqlarına uyğundur ki, məsələ sülh yoluna həll olunsun. Məsələ sülh yoluna həll olunarsa və üç tərəfli bəyanat yerinə yetirilərsə, bu indiki halda bizi qane edir. Bizim həll olunmamış o halda qalacaqdır bir problemimiz. O da Rusiya sülh məramlılarının dırnaq arası olduğu ərazidə suverenliyimizi bərpa etmək məsələmiz. Onun da imkan və fürsəti dediyim kimi çox yaxındadır, yaxınlaşır. Biz ona hazır olmalıyıq. Bizim qüvvələr buna hazır olmalıdır. Başqa bir mənə elə gəlir, yenə deyirəm, mən məlumatsız ola bilər. Əgər bu qlobal güclərlə, başda Amerika olmalarla razılaşdırılıbsa, bu başqa məsələ. Yox, əgər razılaşdırılmayıbsa, bu avantüradır və təhlükəli avantüradır və bu bizim əldə etdiyimiz nailiyyətlərin də əldən verilməsi ilə hətta qurtara da bilir. Bu əməliyyətin, Zəngəzur əməliyyətinin yaxın aylar üçün başlaması ehtimalı var, yoxsa? Var. Təxminən neçə ay ərzində? Ay deyə bilmərəm, çünki bundan ötürü dəqiq kəşfiyyat məlumatı lazımdır. Hətta o məlumat məndə olsa da belə deyə bilməzdim və deməzdim. Bir ifadə işlətdiniz ki... Çünki bu söhbət Azərbaycandan gedirsə, bu hərbi sirdir, özə xüsusi məxfilik qrifi olan sirdir. Bir ifadə işlətdiniz ki, Rusiya gedən digər güclər gələn güclərdir. Belə çıxır mı ki, artıq regionda Amerika daha çox oyunçudur, daha böyük gücdür. Şama bəy, əgər Rusiya gözümüzün qabağında Ukraynada savaşı uduzursa, Rusiya gözümüzün qabağında zəifləyirsə, o artıq Liviyadan, Suriyadan və hətta Azərbaycanda olan qüvvələrin bir hissəsini çəkir, Ermənistanda olan qüvvələrin bir hissəsini çəkir, regiondan da qüvvələri zəifləyirsə, deməli, çökəcəyi halda hərbi siyasi baxımdan, deməli, buradan çıxmalı olacaq. Çıxmasa da onun burada qalan qüvvələri ancaq siyasi hərbi əhəmiyyət kəsb edəcək. Hərbi, yaxud da hərbi siyasi əhəmiyyətdən daha çox siyasi hərbi əhəmiyyət kəsb edəcək. Və Azərbaycan o qüvvələr burada ola-ola da antiterror əməliyyatları keçirib, nəzarətini bərpa edə bilər. Misal üçün, deyək ki, Azərbaycan üçün xüsusi bir problem yoxdur ki, indiki şərt olaraq deyirəm, Laçın dəhlizini bağlayırıq. Laçın dəhlizini bağlayırıq, sərhədləri tam nəzarətimizi bərpa edirik. Mən də məsələ bitirəm. Süleydin bəy, biraz öncə İranda baş verənlərdən danışdıq. Bu son ixtişaşlar İranda proseslərin hansı devreye girməsini səhətləyəcəklər? Axıra qədər sizin vaxtınızı almamanızı çox şey izah eləmirəm. Düşünürəm ki, bizim dinləyicilər hadisələri izləyir, ona görə də hər şeyi başa düşürlər. Amma bəziləri görsün ki, yeni qoşulur prosesə, onlar üçün aydın olsun deyim ki, deyəcəklər ki, və sonunda Rusiyanın silahlı qüvvələri nə olacaq? Rusiyanın silahlı qüvvələri əvvəl orada həddindən artıq az olacaq. İkinci də o vəziyyətdə Rusiyanın halı olmayacaq ki, eyni zamanda Türkiyə və Azərbaycan tandeminə qarşı başqa bir Qafqaz cərhəsi açsın. Mən İrandan bağlı sualıma qayıtmaq istədim. Bu son baş verənlər İranda nəyə gətirib çıxara bilər? Yəni rejim dəyişikliyi, yaxud bizim soydaşlarımızın müstəqil dövlət qurmasıyla bağlı bir reallaşa, gerçəkləşə bilərmi? Baxın, bu rejim 79-cu ildən iş başındadır və dəfələrlə belə hadisələr olub, hətta bundan böyük ixtişaşlar da olub. Və bunlar hamısı qan içində boğulublar. Böyük ehtimalına bu da qan içində bu olacaq. Bu tip rejimlər, hansı ki əsasən qaba zor üzərində qurulubdur, onun o qaba zoru, qüvvəti dağıdılmayana qədər. Onlar bir qayda olaraq yaşayırlar. Bax, bütün imperiyalar, baxın, xüsusən də bütün imperiyalar zora dayanırlar. Bütün imperiyalar ancaq
Böyük müharibələrdə böyük məğlubiyyətdən sonra dağılmağa başladı. Bunun üçün İran müharibəyə savaşa girməyi və o savaşı uduzmağı lazımdır. Və yaxud da ki, İrana böyük deyək ki, hərbi müdaxilə olmalıdır. Və yaxud da ki, hərbi müdaxilə olmasa belə İrana böyük hərbi zərbə vurulmalıdır və İran ona cavab verə bilməməlidir. Bu halda İranın o hərbi maşını, zor maşını sınacaq, sınmasa belə kökündən sarsılacaq. O halda da o qorxu, İran daxilində yaratdığı o maşının, zor aparatının qorxusu tam ortadan qalmasa da xeylə zəifləyəcək. Bir tərəfdən maşın sınır, bir tərəfdən də qorxu azalır. O halda qıraqdan da dəstəklənən bir kütləvi hərəkat, mütəşəkkil hərəkat olacaqsa, o halda artıq o məsələyə ciddi baxmaq lazımdır. Hələlik, ola bilsin ki, hansısa mərkəzlərdə belə planlar var, belə hazırlıqlar görülür. Amma hələlik dediyim o prosesə start verilmir, düyməyə basılır. Ümumiyyətlə, elə bir ehtimal var mı? Start verilə bilər mi? Bu ehtimal da var. Bu ehtimal da var və dediyim kimi, ya Rusiya məsələsi ilə eyni zamanlı və paralel bu, İran məsələsi də həll olunmalıdır, ya da Rusiya məsələsi həll olunmadan sonra, Rusiya dəstəyini də itirəndən sonra daha asanlıqla həll oluna bilər. Təsəvvür edirsiniz, Rusiya məsələsi həll olunmadan sonra İran daxilində də əhvaliyyə dəyişiləcək. Çünki artıq vəziyyətin dəyişilə biləcəyinə inam artacaq. Hamı düşünəcək ki, əgər Rusiya bu gücün qarşısında dura bilmirsə, ondan qat-qat müqayisə olunmaz dərəcədə zəif olan İran rejimi necə duracaq? Ona görə deyirəm, ya bu eyni zamanlı paralel proses olacaq, ya da ola bilsin ki, ardıcıl mərhələli proses olsun. Bu da İran davranışından asılıdır. Məsələn, deyək ki, İran nüvə, hərbi nüvə proqramı ilə bağlı elə addım ata bilər ki, bu prosesi sürətləndirə bilər. Və yaxud da ki, elə kritik silahlar, elə kritik anda müharibənin gedişində elə kritik silahlar verər ki, dronlardan da mühüm silahlar verər bilər. Rusiya və yaxud da ki, Belarus kimi daha yaxından iştirak edə bilər və ya qarşı tərəfi qıcıqlandırır, prosesləri sürətləndirə bilər. Sürədin bəy, ölkə içi məsələlərlə bağlı da fikrinizi eşitmək maraqlı olardı. Bilirsiniz ki, sentyabrın 30-unda AXCP miting təyin etmişdi Milli Məclisin qarşısında. Ancaq bu mitingin keçirilməsinə imkan verilmədi demək olar. Bir sıra insanlar, AXCP üzvləri, fəalları saxlanıldı. Eyni zamanda Milli Şura üzvü Tofiq Yaqublu da saxlanıldı, sonradan buraxıldı. Bu hadisələrə münasibətiniz necədir? Yəni, bu ölkədə azad sözün boğulmasıdır, insanların fikrini ifadə etməsinin qarşısının alınmasıdır, yoxsa necə? Bu məsələn bir neçə tərəf var. Birinci, insan haqları demokratiyadan başlayaq. Təbii ki, dinç mitinglərin, etirazların, nümayişlərin, yürüyüşlərin keçirilməsi Azərbaycan vətəndaşlarının konstitusion hüququdur. Hələ mənə özüm, beynəlxalq konvensiyalara, müqavilə sənədlərə toxunmur. ATƏT-in üzvü olan, Avropa Şurasının üzvü olan, Avropa Birliyi ilə, NATO ilə əməkdaşlıq, tərəfdaşlıq edən bir ölkədə xüsusilə normal bir hal olmalıdır. Bu bir. İkincisi, Azərbaycanda yaxın perspektivdə mən dinç tədbirlərin, kütləvi tədbirlərin kesiləcəyini, icazə veriləcəyini düşünürəm. Bunun əsas səbəbi dünyada, regionda baş verən proseslər, ölkənin öz daxilində, Ermənistanla ölkəmiz arasında gedən proseslər və bununla bağlı hakimiyyətin daha ehtiyatlı, daha çəkincən davranması. Xüsusən də İranda gedən proseslərlə bağlı olaraq, hakimiyyətin bir tərəfdən onsuz da hakimiyyət maraqlı deyil, belə tədbirlərin keçirilməsində. Onsuz da çox çətin olur Azərbaycanda dinç kütləvi tədbirlərin keçirilməsi. Bilirsiniz ki, icazə veriləndə belə mümkün qədər məhdudiyyətlər, maneçiliklər olur. Ona görə də indiki vaxtda təhlükəsizlik probleminin ön planda olduğu bir vaxtda, geopolitik problemlərin öndə olduğu bir vaxtda hakimiyyət daha sərt davranacaq. Daha sərt davranacaq. Ona görə də mən yaxın perspektivdə də Azərbaycanda dinç
nümayişlerin, kütləvi tədbirlərin kesiləcəyini, icazə veriləcəyini düşünmürəm. Xüsusən də qeyd elədiyim bu perspektiv inkişafa baxsaq. Mən elə gəlir ki, Azərbaycan müxalifəti əsas problemi görməlidir. Əsas problem bir, əsas problem praktiki, əsas problem müxalifətin dağınıq vəziyyətdə olması ölkədə gedən proseslərə qərarların qəbuluna təsirinin minimuma enməsi və xalq içində təsirini əsasən itirməsi. Xalqın dinç demokratik yolla dəyişikliklərə inamını əsasən itirilməsidir, kəskin azalmasıdır. İnsanlar düşünmür ki, bu rejim dövründə dinç demokratik mitinqlər keçirmək yolu ilə, tələblər qoymaq yolu ilə hökumətin qərarına təsir edib nəyisə dəyişmək yolu. Ona görə də əsas məsələ müxalifətin güc olub xalqın inamını bərpa eləməsidir. Deyə bilərlər ki, bu xalqın inamını bərpa eləmək üçün də elə-belə tədbirlərə ehtiyac var. Əgər bu tədbirlər həqiqətən də xalqın inamını artırırsa, mən onlardan razı olaram. Amma mən, Şahin bəy, 87-ci ildən siyasətdəyəm, hər zaman bu diskusiya gedib bizim müxalifət daxilində. Mən o tərəfdə, o fikrin tərəfdarıyam ki, konkret öz ölkəmizdən danışıram, konkret praktikamızdan danışıram. Hər belə icazəsiz tədbirdən sonra nəinki xalqın bizim sıralarımıza qoşulması, hətta öz üzvlərimizin belə uzaqlaşmasına şahid olmuş. Xüsusən də orta təbəqədən söhbət gedir. Bu Savad Partiyasında mən bunun şahid olmuşam. Dəfələrlə, ona görə də biz elə bir qüvvə toplayana qədər müxalifət elə bir dırnaq arası deyirəm. Siyasi təhlükəsiz yol seçməlidir ki, güc olsun. O kritik massa kütlə toplansın. Kritik kütlə toplanmamış belə tədbirlərin keçirmək kontrproduktiv. Özür istəyirəm. Bu artıq mənim təcrübədə sübut olmuş, gördüyüm bir belə deyək də təsbitim. Xalq bu cür tədbirlərdən sonra, yarımçıq aksiyalardan sonra müxalifətə inamı itirsə, ümumilikdə də müxalifət birliyə nail olub, hakimiyyətin qərarlarına təsir edə bilmirsə və insanlar cəmiyyət sosial böhran içində yaşayırsa, bu gələcək necə olacaq o zaman bu cəmiyyətin işıqlı sabahını görürsünüzmü? Bilirsiniz, bu çox dərin bir məsələdir, ayrıca bir təhqiqat hesab edir və mən də Azərbaycan müxalifəti indi elə bir vaxtadır ki, düşünmürəm ki, müxalifət dağılı məsələnin publik belə müzakirəsi bir müsbət nəticə verir. Böyük ayrıca bir məsələdir. Yaxşı olar ki, bu məsələ ilə siyasətçilər yox, çünki onlar tərəfdirlər. Əgər varsa Azərbaycanda obyektiv politologlar, siyasi ekspertlər, mütəxəssislər, bunlar bir təhqiqat aparsın, bir soru keçirsin. Ümumiyyətlə, son bahalaşmaya, qiymət artımına münasibətiniz də maraqlıdır, Sürəddin bəy. Siz özünüz bundan əziyyət çəkirsinizmi? Sizin ailə büdcənizə necə təsir edir? Təbii ki, mənfi təsir edir. Bir tərəfdən, real olaraq, insanların gəlirləri artmırsa, yəni söhbət mən o, İnflyasiya, rəsmi inflyasiyaya görə artımı nəzərdə tutmam, bilirsiniz ki, o rəsmi statistik rəqəmlər də gerçək rəqəmlər deyil, onu nəzərdə tuturam. O baxımdan, real gəlirlər artmadığı halda alıcılıq qabiliyyəti əgər manatın azalırsa, inflyasiyada gedib malların qiyməti artırsa, bu istər-istəməz mənim də, eyni zamanda digər ailələrin də, ev təsərrüfatlarında təbii ki, birbaşa dolanışığına təsir edir. Ev təsərrüfatına birbaşa təsir edir və bunu hiss etməmək mümkün deyil. Bizim, indi siz gördünüz, bizim rəhbərliyin toplantısı idi və onların içərisində ticarətlə məşğul olanlar da var. Mən hər həftə soruşuram. Hər həftə deyil olur ki, bir neçə dəfə qiymət alın. Hər gün dəyişən mallar var qiyməti. Yəqin siz də müşahidə aparsanız, bir mağazanı götürüb orada davamlı müşahidə aparın, özünüz görəcəksiniz. Belə bir şəraitdə təbii ki, sosial-iqtisadi vəziyyət ağırlaşır, amma insanlar onu nəzərə alırlar ki,
ölçəmiz hələlik, müharibə bitməyibdir, yeni müharibə ola bilər və bayaq qeyd elədim, təhlükəsizlik qayğıları digər qayğıları üstələyir. Bunu da belə deyək, siyasi strateqlər, liderlər nəzərə almalıdır. O dediğiniz kimi o neçə saat müddətində nəzərdə tutulan Zəngəzur əməliyyatı geniş müharibə ola bilərmi? Yəni o səviyyə çata bilərmi? O artıq çox faktordan asılıdır. Birinci ondan asılıdır dediğim kimi mənim məlumatım yoxdur. Bu geopolitik böyük qlobal güclərin münasibətindən bəli. Bir ondan asılıdır. İki planın işə düşəndən sonra hər bir tərəf öz mövqeyində qalacaq. Çünki o mən İraqıdır misal gəlir. Ola bilər bir şey desinlər, amma əməldə başqa cür olsun. Və yaxud da ki, əməldə belə üzdə bir cür olsun, arxada başqa cür olsun. O qədər burada dəyişən var ki, belə deyək də, məhsul o qədər çoxdur ki, bu tənlikdə. Proqnoz vermək çox çətindir. Belə bir məşhur söz var da ki, hərbi planlar ilk atəş açılana qədər. Ondan sonra hər şeyi döyüş meydanı dikt edir. Ona görə də biz bilmirik ki, ilk atəş açılandan sonra tərəflər özünü necə aparacaq və yaxud da ki, yeni tərəflər prosesə qoşulacaq, qoşulmayacaq. Proses lokal, məhdud planda nəzərdə tutulduğu coğrafiyana aid edilsək, yoxsa genişlənib yayılacaq. Bunu demək, söyləmək çox çətindir. Ona görə mən deyirəm ki, əgər bu razılaşdırılmayıbsa, çox təhlükəli, avanturist bir plan olardı. Çox sağ olun, Süleyman bəy, təşəkkür edirəm.